hazırki durum, bu sahada olan vəziyyət necədir, seçkilərdə hansı proseslər gedir, nə müşahidə olunur? Deməli, bizim İqbal Ağazadənin seçki qərargahının yer nümayəndələri tərəfindən daxil olan məlumatlar, eyni zamanda müşahidəçilərimiz tərəfindən verilən məlumatlara görə artıq hakimiyyət ənənəvi konstitusiyasını işə salmışdı. Bununla yanaşı yenə də ənənəvi qanun pozuntularının digər formalarında müşahidə olunur ki, bir ailədən bir nəfər digər ailə üzvləri əvəzinə səs verir. Şəxsiyyət vəsiqəsi olmayan vətəndaşlara da bülletenlər təqdim olunur və hiss olunur ki, bizim müşahidəçilər tərəfindən. Bunlar hakimiyyətlərinə öyrədilmiş adamlardır ki, onlar yaxınlaşırlar öncədən komissiya sədrlərinə, özlərini təqdim etdikdən sonra komissiya sədrinin göstərişi ilə onlara bülleten paylanılır və onlar səs vermə kabinələrinə daxil olaraq səslərini verirlər. Belə hallar demək olar ki, Respublikanın həm paytaxt Bakı şəhərinin öz ərazisində, həm də ayrı-ayrı regionlarda. Biraz bundan qabaq mən sorunuzu danışdım, Şəki şəhəri oldu ki, artıq Şəki şəhərində də korrusiya əməliyyatı baş verirdi. Digər bölgələrdə, Lənkəranda bu hadisə baş verirdi, Gəncədə bu hadisə baş verirdi, Qarabağda, Bərdə, Ağzəbədə ərazisində belə hallar baş verirdi və Bakının demək olar ki, rayonların əksəriyyətində, Yasamalda, Səbayildə, Xəzərdə, Nizamidə, Nəsim rayon ərazilərindən də bizə belə şikayətlər daxil olmaqdadır.